topçu Bruno Valle alınıyor. Hücumumuz devam edir. Stabil, təhlükəli vəziyyət qeydə alınabilir. Və top yenə də qapıdan keçmədi. Ardıcıl iki vəziyyət. Bruno Valle hər iki vəziyyətdə topun qapıcı. Və Beyzat Topsun səhifə yol vermədi. Daha bir ötürmə və top qapıdan keçir. Axı belə səhifə necə yol vermək olar? Çox adi bir epizod və Kolokudis fərqlənir. 14-cü dəqiqə. Təəssüf. Kolokudis. Müdafiəçilərimizin kobud səhvindən istifadə etdi. 14-cü dəqiqə, əlbəttə ki, belə erkən gol buraxmamalı idi Qəbələ. Müdafiədə çox kobud səhv. Demək olar ki, yaddan çıxmışdı. Bu vəziyyətdə yaddan çıxmışdı Kolokudias. Və çox rahat bir şəkildə topu qapıya göndərir. Apollon komandasının 29 nömrəli futbolçusu. İzləyirik, bax, yenə də standart vəziyyətdən sonra. Nəzarətsiz qaldı və Ürfan Abbasov. Ürfan Abbasov demək olar ki, burada özünü itirdi. Necə mübarizə aparmalı olduğunu bilmədi. Çox yaxşı cəhd tərpəndi. Apollon komandasının futbolçusu və belə vəziyyətdə başla topu qapımızdan keçirir. Kolokudias 1-0. 14-cü dəqiqə Apollon hesabda önə keçir. Dərhal Qəbələ hücuma keçir. Qapıya doğru zərbə alınmadı. Komandamız Cavit Hüseynov. Ki futbolçunu keçdi Cavit Hüseynov. Əla bir ötürmə. Qol vurmaq lazımdır. Yenə Bruno Valle. Çox gözəl bir imkan idi. Ancaq istifadə etmədi futbolçularımız. Əla ötürmə etmişdi Cavit Hüseynov. Komanda yoldaşına və hücum davam edir. Daha bir təhlükəli qol vəziyyəti yaratmaq olar. Xüsusilə hücumda hər şey pis deyil. Sadəcə olaraq qol çatışmış. İmkanlar var, özü də yetərincədir. Qapı qarşısına ötürmə. Başla toxunur futbolçularımız. Topa və hücum davam edir. Daha bir zərbə və top qapının yanından keçdi. Daha bir qüvvətli, təhlükəli zərbə. Bu dəfə müdafiəçimiz Rafael Santos qapıya zərbə indirdi. Artıq əlavə vaxt başladı. Cavit Hüseynov yerinə yetirəcək. 4 dəqiqə artırma vaxtı təyin olunub. Və top yenə də qapıdan keçmir. Və penalti. Penalti. Hörmətli tamaşaçılar. 11 metrlik cərimə zərbəsi təyin olunur. 90 üstə gəl. 1-ci dəqiqə. 11 metrlik cərimə zərbəsi. Kipir futbolçuları hakimə etirazlarını bildirirlər. Nə baş vermişdi burada? Yəqin ki, təkrarda hər şey aydın olacaq. Hakim penalti nöqtəsini göstərdi. Can xətt hakimini göstərir futbolçular. Ancaq əsas hakim bildirir ki, 11 metrlik cərimə zərbəsi təyin olunub. Heç bir etiraza qulaq asmaq istəmir. Bayko və penalti təyin olunacaq. İzləyək nə baş verdi burada. Bəli, burada futbolçumuzu tutub saxlayırdı. Bu epizoddan daha aydın görünəcək. Bəli, orada Vojislav Stankovic rəqib futbolçu tərəfindən açıq-aşkar. Dəfələrlə izləyirik bu epizodu. Bəli, qayda pozuntusu var. Deyəsən, ləğv olundu. Bəli, qərar ləğv olundu deyəsən. Sarı vərəqə göstərilir. Gərgin anlar yaşanır azarkeşlər arasında. Onlar təbii ki, hakimin verdiyi bu penalti qərarına etiraz edirlər. Biz isə təkrarı izləyirik. Və doğrudan da burada açıq-aşkar Freire Stankovic. Artıq hər şey sakitcə başa çatsın. Çünki belə hadisələr zamanı adətən özü də kipirli azarkeşlər çox çılğındılar. Çox
indiyə qədər bir neçə qarşılaşmada yaratmaz hərəkətlərlə yadda qalıblar. Kipr komandaları cəzalandırılıb azarkeşlərin hərəkətlərinə görə və bu vəziyyətdə də eyni hal təkrarlana bilər. Artıq artırılma 6-cı dəqiqə gedirdi və Hüseynov rəqib qapçını çox gözəl aldatdı. Çox əla aldatdı topu. Bir zonaya göndərdi və qapçı isə başqa bir səmtə doğru yıxılmışdı. Cavid Hüseynovu görürük ekranlarımızda. Qəbələnin kapitanı bu oyunda da öz sözünü deyir və bərabərlik qolunun müəllifi olur.